Türk şahmat severləri salamlayıram. Bu günləri biz yenə də şahmat tarixinin dahi oyunlar rubrikasına baxacağıq və bugünkü buraxılışda biz İngiliz şahmatçı Joseph Henry Blackburn'un yaradıcılığıyla tanış olacağıq və bir oyuna baxacağıq. 1878-ci ildə baş tutmuş oyun olacaq bu. Samuel Rosenthal'a qarşı oyun olacaq və istərdim bir qədər Blackburn haqqında məlumat verim. Blackburn İngiltərəli şahmatçıdır. Bir neçə maraqlı və tarixi maçları olub. Steinitz'a qarşı dünya çempionu birinci, dünya çempionu 1800 illərdə, yəni sonlarında bu olmuşdu. İki dəfə oynamışdı, iki dəfə maç oynamışdı. Steinitz'e qarşı və ikisini də məğlub olmuşdu. Lasker'a da qarşı oynayıb və bir neçə maraqlı qarşılaşmalar olub. Börde qarşı olub, sonra Bardelebin'e qarşı olub. Blackburn İngiliz şahmatının belə deyək ilk dahilərindən sayılır və maraqlı təxəllüsü də var. Blackburn'a qara ölüm deyirdilər. Daha çox onun geyiminə görə o oyun zamanı işlənmiş belə deyək ikinci əl qara kostyum geyinirdi və qara silindir taxırdı başına və buna görə də ona qara ölüm təxəllüsü verilmişdi. Həm də onun Blackburn'un oyun stili daha çox kombinasyon oyun stili idi. Xoşlayırdı qurban vermələri və qara rənglə də qələbə qazanırdı daha çox. Amma bəzi oyunlar var ki, Samuel, daha doğrusu Joseph Henry Blackburn'un yaradıcılığında strateji və mövqe oyunu stilində oyunlar da var. Və bugün baxacağımız oyun məhz bu tip oyundu. Joseph Henry Blackburn Samuel Rosenthal'a qarşı oyuna baxacağıq. Gəlin keçək oyuna. Joseph Henry Blackburn ağlarla, Samuel Rosenthal qaralarla. Və bu oyun 1878-ci ildə Fransanın paytaxtı Paris şəhərində olmuşdu. Blackburn E4 gedişi ilə başlayır. Rosenthal E5 gedişi ilə cavab verir. At F3, at C6, D4. Və bizdə Şotland oyunu alınır. E vurdu D, at vurdu D4, fil C5, fil E3. Bu hələ ki nəzəriyyədir. Yəni Şotland oyununun klassik variantı sayılır. Vəzir F6 və C3. Yəni atımızı saxlayırıq mərkəzdə. At J7 oynayır. Fil C4. Hələ ki inkişaf gedir hər iki tərəfdən. D6. Qaralar D6 oynayırlar. Ağlar qala qurum edirlər. Və bu vəziyyətdə Samuel Rosenthal ciddi səhvə yol verir. Strateji nöqteyi nəzərdən ciddi səhvə yol verir. Burada filnən atı D4-də vurur. Yəni bu vəziyyətdə əlbəttə ki vurmaq olmazdı. Çünki bu vəziyyətdə vurandan sonra fikirləşə bilərsiniz. Sizsə nə ilə vurmaq olar? Nə ilə vurmaq daha yaxşıdır? Piyada ilə yoxsa fillə? Əlbəttə ki piyada ilə. Çünki biz piyada ilə vurduqdan sonra mərkəzdə üstünlük əldə edirik. Yəni bu vəziyyətdə fillə atı vurmaq ciddi strateji səhv idi. Çünki rəqibə belə bir üstünlük vermək olmaz. Ağların mərkəzdə üstünlüyü var, piyada mərkəzi var. Belə deyərik isə piyada yumruğu var mərkəzdə və bu piyada mərkəzinə qarşı mübarizə aparmaq da heç də asan deyil və biz bu oyunda görəcəyik ki, Blackburn bu üstünlükdən məharətlə istifadə edərək
qalib gəlir. İstərdim bir qədər geriyə qayıdaq. Bu vəziyyətdə fil D4 gedişə vəzinə daha yaxşı olardı ki, at E5 olsun. Biz görürük ki, filə hücum yaranır. Yəni bu vəziyyətdə əgər ağlar öz filini saxlamaq istəyərlərsə, misal üçün, qaralar sadə gedişlərlə oyunu davam edə bilərlər. Misal üçün, sadəcə olaraq inkişafı bitirməyə çalışırlar. Sadəcə olaraq qala qurma eləyirlər. Misal üçün, bu vəziyyətdə aktiv gediş etmək olar. Misal üçün, F4. Amma bu F4 gedişi heç də yaxşı deyil ağlar üçün. Yəni, burada at J4 gedişi var. Misal üçün, fil C1 olarsa, misal üçün, yenə də biz çalışırıq. Filimizi saxlayaq. Amma fil saxlamaq çox pis olar ağlar üçün. Yəni, burada at C6 var. Şah H1 gedişindən misal üçün vura bilər. Və vəzir H4 gedişindən sonra qaralarda üstün vəziyyətdir. Yox, əgər filləri dəyişərsə, aydın məsələdir. Yəni, filləri dəyişmək, misal üçün belə oynayarsa, yenə də qaralarda üstünlük olacaq. Burada əlbəttə F4 yaxşı görsənmir. Yəni, F4 əvəzində misal üçün vəzir D2 oynamaq olar. Belə olan halda da qaralar sadəcə olaraq fiqurların mövqeyini yaxşılaşdıracaq və beləcə oyunu davam eləyəcək. Qaralarda heç bir problem yoxdur. Amma bu vəziyyətdə qaralar ciddi səhvə yol verirlər və fil vurduqdan sonra D4 xanasında ağlar da S piyadası ilə vururlar və üstünlük əldə edirlər. Yəni, biz oyunda çalışmalıyıq ki, rəqibə şans verməyək ki, üstünlük əldə etsin. Ən əsası da oyunun əvvəlində, yəni oyunun əvvəlində biz rəqibə mərkəzdə üstünlük verəriksə, biz ciddi problemlərlə qarşılaşacağıq və bu problemlərin həll etməsi də o qədər də asan deyil. Yəni, oyunun əvvəlində biz çalışırıq ki, inkişafda üstünlüyü qazanaq və çalışırıq ki, mərkəzdə üstünlüyü qazanaq və digər üstünlüklərdən biri də odur ki, bizim əlimizdə yaxşı xanalar olsun. Yəni, çalışırıq ki, mərkəzdə üstünlükdən savayı həm də məkan üstünlüyü qazanaq. Və bu vəziyyətdə ağların həm inkişafda üstünlüyü var, həm də mərkəzdə üstünlüyü var. Qaraların isə debüt problemləri hələ də həll edilməyib, yəni inkişaf bitirilməyib. Bu vəziyyətdə vəzir J6 oynayır. Ağlar isə hələ ki, sadə olaraq, sadə gedişlərlə oyunu davam edirlər, at C3 olur. Qaralar qala qurma edirlər və bu vəziyyətdə yenə də əgər sizə maraqlıdırsa, bu vəziyyəti pauzaya qoyub fikirləşə bilərsiniz. Bu vəziyyətdə siz necə oynayarsınız? Burada Blackburn F4 oynayır. Və gəlin vəziyyəti bir qədər baxaq və qiymətləndirək. Nə görürük? Ağlarda mərkəzdə üstünlüyü var, inkişafda üstünlüyü var və həm də məkan üstünlüyü var. Yəni, oyunun əvvəlidir, 11-ci gedişdir və ağlar bütün mərkəzi kontrol edirlər. Yəni, gördüyünüz kimi 3 növ üstünlüyü var. İnkişafda üstünlük, mərkəzdə üstünlük və məkan üstünlüyü. Əlbəttə ki, burada qaralar üçün heç də yaxşı olmayacaq. Artıq bu vəziyyətdə ağlarda hiss olunan səviyyədə strateji üstünlük var. Fil C4 oynayır Rosenthal. Hələ ki, vəzir D2 zərbə altından çəkildi, amma eyni zamanda da vəzirin D2-yə gəlməsi də məntiqlidir. Vəzir fillə eyni xəttə dayanır. At A5. Əlbəttə ki, fili B3-ə çəkməyəcək, filin yeri D3-dür. Fikir verin. Ağlar öz oyununu necə inkişaf etdirirlər? Rəqib hücum edir, amma ağlar bundan maksimum olaraq istifadə edərək öz fiqurlarının mövqeyini daha da yaxşılaşdırır. Yəni, fil C4-də bir qədər yaxşı deyildi.
Biz filmimizi çəkdik döyüşə və artıq filmimiz rentgenlə vəzirə baxır və həm də haşetxanasına baxır. Qaralar oynayıblar burada F5. Amma əlbəttə ki, bu gedişdən sonra ağlar F5-də piyadanı vurmayacaqlar. Oynayırlar E5. Və gələcək üçün keçici piyada yaratmaq istəyirlər. D5 və artıq həmin o keçici piyada yarandı. Yəni E5 piyadası gələcəkdə qaralar üçün ciddi problemə çevrilə bilər. Vəzir F2. Vəzir F2. At A6. Hələ ki Blackburn sadə gedişlərlə davam edir və bu oyunun da bir gözəlliyi də ondan ibarətdir ki, Blackburn oyunda sadə gedişlərdən çətin gedişlərə, çətin gedişlərdən sadə gedişlərə, sonra yenə də bu cür davam edir. Sadə gedişlər, çətin gedişlər, sadə gedişlər, çətin gedişlər və bu bir qədər rəqibi daha da necə deyərdim, çaşdırır. Yəni rəqib bilmir nə etsin bu tipdə deyə bilərik. Rəqib burada Rosenthal Blackburn'un strateji ideyalarını tuta bilmir. Bu da ona əlavə olaraq çətinlik yaradır. Top A1. Sadəcə olaraq topumuzu çəkirik. Açıq xəttə, yəni fiqurlarımızı çalışırıq mərkəzləşdirək. A6 oynayır. Rosenthal. At A4. B6. Rosenthal B6 gedişindən C5 xanasını nəzarət altına götürür. Amma eyni zamanda bu gedişin mənfi cəhəti də var. Yəni bir gedişin müsbət cəhəti varsa, onun mənfi cəhəti də olur. Mənfi cəhəti ondan ibarətdir ki, C7 piyadası gələcəkdə zəifliyə çevrilə bilər. Və elə də olur. Və burada Blackburn atı A4-ə gətirməkdə məqsədli də elə oydu ki, gələcəkdə o zəiflik yaransın. Çünki at A4-ə qarşı normal məntiqli gediş B6-dır. Amma B6-da oynayanda nə yaranır? C7-də zəif piyada yaranır. Blackburn nədir? Top C3 və burada Blackburn'un məqsədi aydındır. Topları C xəttində qoşalaşdırmaqdır məqsəd. Vəzir E8. Blackburn tələsmir topları qoşalaşdırmağa. Əvvəlcə B3 oynayır. B3-ün də məqsədi var. Hal-hazırda bu bir qədər qəribə görsənir, amma bu gedişin məqsədi var. Məqsəd isə aydındır. Gələcəkdə at A4-dən B2-yə gələ bilsin. Yəni, aydın məsələdir ki, at ömürlük A4-də qalası deyil və ona vaxtsa mərkəzə doğru gəlməlidir. Və mərkəzə doğru gəlmək üçün də yeganə marşrutun aparılması, yəni B2 xanasıdır. Vəzir D7-də oynayır. Top FC1. Toplarımızı qoşalaşdırdıq və yüklənirik C7 piyadasına və ona çalışacağıq ki, ciddi təzyiq yaradaq. Fil H5. Qaralar öz filini J4-dən çəkmək istəyir və çalışır ki, filini gətirsin mərkəzə doğru. Yəni fil J4-də o qədər də yaxşı deyil. Bilinmir nə işlə məşğuldur fil J4-də. Sadəcə olaraq açıq xəttə dayanıb, amma ondan heç bir mənası yoxdur. Vəzir F1 fikir verin. Vəzir F1 gedişi ilə nə etdik? A6 piyadasına təzyiq yaratdıq. Top A7. Top A7. Və burada mən bir qədər dayanmaq istəyirəm. Bu əlbəttə bu videoların da məqsədi odur ki, yəni biz bu oyunlara baxıb nəsə öyrənək və mən də çalışıram ki, sizə bəzi şahmatla bağlı öz fikrimi bildirim. Yəni istəyərdim ki, siz də nəsə öyrənəsiniz. Əlbəttə mən özüm böyük bir şahmatçı deyiləm, amma yenə də
Yeni başlayanlar üçün bu düşünürəm ki vacib olar. Əgər sizdə strateji üstünlük varsa, çalışın o üstünlüyü daha da uzun müddətli edəsiniz. Yəni çalışmayın ki həmin o strateji üstünlüyü material üstünlüyə dəyişəsiniz. Məsələn, sizdə üstünlük var və tez bir zamanda orada vurdunuz, burada vurdunuz və məsəl üçün bir piyada qabağı düşdünüz. Düzdür, bunun da müsbət cəhəti var. Yəni siz strateji üstünlüyü material üstünlüyə çevirirsiniz və ondan sonra çalışırsınız ki, həmin üstünlüyü qələbəyə çevirəsiniz. Amma çalışın ki, öz strateji üstünlüyünüzü tez bir zamanda material üstünlüyə dəyişməyəsiniz. Çünki siz əgər öz üstünlüyünüzü uzadarsınızsa, uzun müddətli edərsinizsə, rəqib üçün daha çətin olacaq müdafiə olunmaq və uzun müddətli müdafiə olunmaq heç asan deyil və nə vaxtsa bu uzun müddətli müdafiədə ciddi səhvə yol verə bilər və siz bundan daha da yaxşı yararlana bilərsiniz. Daha da böyük bir üstünlük əldə edə bilərsiniz. Yəni material üstünlüyündən söhbət gedə bilər. Ola bilər ki, ciddi strateji bir səhvə yol versin və bundan daha da maksimum qabağı düşəsiniz. Yəni çalışın ki, öz üstünlüyünüzü uzun müddətli edəsiniz və tələsməyəsiniz ki, tez bir zamanda nəyisə vurum, dəyişikliyə gedim, tez bir zamanda və üstünlük əldə edin. Çalışın bunu tələsmədən daha da fiqurlarınızın mövqeyini yaxşılaşdırasınız. Çalışasınız ki, rəqibin zəiflikləri üzərində oyun aparasınız. Bu da vacibdir. Yəni strateji üstünlükdə çalışın ki, fiqurlarınızı mövqeyini yaxşılaşdırasınız. Rəqibin zəifliklərinə təzyiq yaradasınız və çalışasınız ki, o zəiflikləri çoxaldasınız. Misal üçün, bu vəziyyətdə Blackburn A6 piyadasını vurmur. Çünki aydın məsələdir ki, o piyadan vuracaq bir piyada üstünlük qazanır. Elədir, elədir. Və nə vaxtsa o fili A6-dan çıxartmalı olacaq. Aydın məsələdir ki, fil A6-da həmişəlik qalası deyil və nə vaxtsa oradan çıxacaq. Və oradan çıxarsa nə yaranacaq qaralarda? Qaralarda açıq xətt yaranacaq. A xətti açılacaq və ola bilər ki A2 piyadasına təzyiq yaransın. Və bu vəziyyətdə vurmur. Yəni vura da bilərdi. Yəni bu heç də pis deyil bu vəziyyətdə vurmaq olar. Amma vurmur. Blackburn vurmur və çalışır ki öz üstünlüyünü daha da uzun müddətli etsin və tələsmədən öz oyununu aparsın. Nə oynayır burada Blackburn? A3. Sadəcə olaraq A3 oynayır ki, gələcəkdə B4 xanasına at gələ bilməsin. B4 xanasını rəqibin əlindən alır. Və burada qaraların reaksiyasına baxır ki, qaralar burada necə oynayacaq? Axı qaraların ciddi problemlər var mövqeydə. Fikir veririksə, fiqurlar arasında koordinasiya o qədər də yaxşı deyil. At B8 gəlir. Burada əlbəttə ki at D8 daha yaxşı olardı bir qədər, amma yenə də at D8 gəlsə bu qaraların belə deyək xilas gedişi deyil. Yəni at D8 gedişindən sonra qaralar problemlərdən qurtulmur. Amma yenə də at D8 bir qədər yaxşı olardı. At B8 düşünürəm ki heç də yaxşı görsənmir. Yəni atı qaytarır öz yerinə. Blackburn nədir? Blackburn birinci C1 top C1 top C2 oynayır və istəyir ki nə etsin? Vəziri gətirsin C1 xanasına. Vəzir D8, vəzir C1. Fikir verin. Blackburn oyun boyu bir neçə yerdə rəqibin zəifliklərinə təzyiq yaradır, amma vurmur. Və çalışır ki, rəqibin müdafiəsini daha da zəiflətsin. Yəni, təzyiq yaradırıq, amma vurmuruq. Yəni, biz çalışacağıq ki, lazım olan yerdə fiqur üstünlüyü qazanaq. Blackburn da bu cür oyunu aparır. Fikir verdinizsə, vəziri F1-ə qoyanda da A6 piyadasını vurmadı. İndi isə vəziri keçirdi S1-ə. İndi nə etmək istəyir? Vurmaq istəyir S7 piyadasını və rəqibi məcbur edir ki, həmin piyadanı müdafiə eləsin.
Karalar məcbur olaraq oynayır C6. Və belə olan halda nə baş verir? Qaraların diqqəti cəmləşir həmin o zəif piyadada. Fikir verin, həmin zəif piyadanı neçə fiqur qoruyur? 2 fiqur qoruyur. B8-dəki at, E7-dəki at. Və belə olan halda aktiv oyun aparmaq mümkün deyil. Yəni, rəqib artıq müdafiədədir və öz zəifliklərini qoruyur. F2. Bu gediş məni, belə deyim, təəccübləndirdi. Yaxşı mənada təəccübləndirdi. Çünki 1878-ci il üçün F2 gedişi, yəni deyərdim ki, çox güclüdür. Bu vəziyyətdə bir qədər qəribə görsənir. F2 niyə lazım idi? İlk baxışdan görsənir ki, aha, biz filimizi E3-dən çəkdik açıq xəttdə. Elədir. Amma yenə də biz bu gedişi dahi gediş saya bilmərik. Amma gələcəkdə görəcəyik ki, niyə görə fil F2 yaxşı gedişdi. At C8 və Blackburn daha bir dahi gedişidir. Fil F1. Fikir verin. Blackburn əvvəlcə filini F2-yə gətirir. Sonra isə axxanalı filini F1-ə gətirir. Sual yaranır. Niyə görə Blackburn filini F1-ə gətirdi? Yəni bunun nə mənası var? Axı bu qədər də gözəl görsənmir fili gətirdi F1-ə. Düzdür, hal-hazırda o qədər də məntiqli görsənmir. Amma gələcəkdə biz görəcəyik ki, o həqiqətən də yaxşı gediş idi və həmin filin F1-ə gəlməsi öz sözünü gələcəkdə deyəcək. Blackburn burada yüksək səviyyədə ideyalı oynadı. Yəni bu iki gedişin arxasında böyük strateji ideya durur. Və biz bunu görəcəyik. Blackburn'dan iki dahiyəni gedişdən sonra Rosenthal bir qədər ümidlənir və düşünür ki, aha, şansdır, müdafiə oluna bilərəm. Fil F7-dir. Gəl indi baxaq vəziyyətə. Sizcə bu vəziyyətdə necə oynayarsınız? Əgər sizə maraqlıdırsa, videonu pauzaya qoyub fikirləşə bilərsiniz. Burada ağlarla oyunu necə davam edə bilərsiniz. Mən isə sizə göstərim. Burada Blackburn at B2 oynayır. Və at B2 gedişində məqsədi odur ki, biz atımızı B2-dən D3-ə gətiririk. Sonra isə B4-ə gətirəcəyik və C6 piyadasına təzyiqimizi artıracağıq. Və bu məqamda biz gördük, niyə görə fili F1-ə gətirib. Fili F1-ə gətirdi ki, D3 xanası azad olunsun və at B2-dən A4-dən B2-yə gələrsə, D3 xanası azad olsun və at D3-ə temp itirilmədən gəlib çıxsın. Düzdür, bu əsas ideya deyil. Yəni bu belə deyək, bir növdür. Yəni filin F1-ə gəlməsi də hələ öz sözünü deməyib. Yəni bu ilk baxışdan xananın azad edilməsi kimi görsənir, amma gələcəkdə biz görəcəyik ki, F1-dəki fil nə edəcək? Hal-hazırda biz deyib görürük ki, aha, sadəcə olaraq D3 xanası azad edildi. Fil E6, at D3, vəzir E8. Hələ ki, qaraların o qədər də belə deyək, aktiv ideyaları yoxdur, sadəcə olaraq çalışır ki, öz zəifliklərini qorusun. Fil E2. Vəzir E8-ə gəlmişdi ki, gələcəkdə düşsün H5-ə, amma yox, olmayacaq. Və fil E2, biz imkan vermirik rəqib aktiv oyun aparsın. İmkan vermirik ki, H5 xanasına gəlsin. H5 xanasını nəzarət altına götürdük. Vəzir E7, at B4, fil D7. Yenə də gəlin vəziyyətə baxaq və qiymətləndirək. Qaraların fiqurları pasivdir. Fikir veririk isə hamısı müdafiədədir. Yəni atlar, fil, top, vəzir işsizdir. F8-dəki top işsizdir. Yəni heç bir iş görmürlər. Və bundan başqa da mövqelərində ciddi zəifliklər var.
A6 piyadası, C6 piyadası bu zəifliydi və bu zəifliyi də qorumağa məcburdu. Çünki o, belə deyək, o zəifliklər itirilsə də, yəni qaralar üçün çıxış yolu deyil. Mağlarda nə var? Ağlarda fiquların aktivliyi var. Ağlarda piyada mərkəzi var. E5 piyadası gələcəkdə keçici piyadaya çevrilə bilər. Və ən əsası, ağlarda fiqurların əlaqələnməsi var. Yəni biz oyun zamanı çalışırıq ki, fiqurlarımızı aktivləşdirək, yaxşı mövqeyə qoyaq. Amma bunu biz gözəllik üçün etmirik. Biz çalışırıq ki, fiqurlarımızı aktivləşdirək ki, gələcəkdə həmin fiqurlar arasında əlaqələnmə yaradaq. Eyni zamanda bu mərkəzə aiddir. Yəni piyada mərkəzinə də aiddir bu. Yəni biz piyada mərkəzini gözəllik üçün yaratmırıq. Biz piyada mərkəzini yaradırıq ki, həmin piyada mərkəzindən istifadə edək. Fil F3. Və biz indi gördük. Blackburn fili F1-ə gətirdi, sonra E2-yə gətirdi və sonra F3-ə gətirdi ki, D5 piyadasına təzyiq yaratsın və bu artıq taktiki zərbədir. Yəni gələcək üçün taktiki zərbə hazırlığı ki, nə vaxtsa rəqib ciddi səhvə yol versə, mən rəqibi taktiki zərbə ilə cəzalandırım. Vəzir F7, Rosenthal panikaya düşüb artıq. Yəni çalışır ki, bütün piyadalarını qorusun. Və bu vəziyyətdə fil H4. Qeyd etdiyim kimi, filin E3-dən F2-yə gəlməsinin məqsədi də o idi ki, nə vaxtsa fil F2-dən H4 xanasına keçsin. Və burada nə görürük? Həmin xətti nəzarət edir və filin mövqeyi əlbəttə ki, qaraların atından qiymətlidir. At E7. Bu vəziyyətdə əlbəttə vurmur. Atı niyə görə vursun? Oynayır top E2. Fikir verin. Ağlar nə etdilər? Təzyiq yaradırlar. A6 piyadasına təzyiq yaradırlar, amma vurmurlar. C6 piyadasına təzyiq yaradırlar, yenə də vurmurlar. Və indi nə iş görür? Topu keçirdir E2 xanasına. Burada artıq taktiki zəifliklər özü üzə çıxır. Vəzir E6 və bu vəziyyətdə artıq qaralar, yəni lazım olan məqamda artıq dəyişikliklərə gedir ki, material üstünlüyü qazansın. Yəni strateji üstünlüyü çevirir maddi üstünlüyə ki, artıq həll edici hücuma keçsin. Yəni oyunu həll edici fazaya keçirdir ki, orada artıq qələbə qazanmaq lazımdır. Və bu vəziyyətdə Blackburn E7-də atı vurur. Vəzir vurdu və E6. Vurmaq olmaz, çünki top C E3 gedişindən sonra aydın məsələdir ki, o fildə itirilə bilər. Burada oynayır top, daha doğrusu fil E8. At, daha doğrusu fil vurdu. D5. Fikir verin. Fil özünü qurban verdi. Yəni filimizi çəkdik F1-ə, fil E2, fil F3 və fil D5. Çox gözəl məntiq ardıcıllıq oldu. Yəni biz indi görürük ki, fili niyə görə F1-ə gətirmişdi? Yəni fili lazım olan məqamda aktiv mövqeyə keçirtdi ki, taktiki zərbə endirsin. C vurdu D. At vurdu D5 və biz görürük ki, çox güclü at var mərkəzdə. Və biz də yadımıza salırıq ki, həmin at A4 xanasında dayanmışdı. Vəzir D6. Bu vəziyyətdə artıq qaralarda uduzulmuş vəziyyətdir. E7 oynayır. Burada top F7-də oynamaq qaralara heç nə vermir. Top C8 gedişindən sonra demək olar ki, məğlubiyyət vəziyyətidir. Yəni da normal gediş də yoxdur. Yəni fil zərbə altındadır, bağlamadadır. Vəzir D7-də oynayarsa sadəcə olaraq yəni vura da bilərik atı.
başqa nə etmək olar? Burada vəzirlə D5-i vurmaq olar, yəqin ki. Yəni E7 gedişindən sonra və at burada C6 oynayıb, amma vəzir D5 gedişi də qaralara heç nə vermir, çünki burada vurucuyuq vəzirə çeviririk. Şah vurandan sonra isə yenə də top C8 oynayırıq və qaralar təslim ola bilərlər. Yəni burada top E7 gedişindən sonra da sac olaraq vura bilərik. Şah vurarsa burada vəzir E1 də oynaya bilərik, vəzir E3 də oynaya bilərik, fərq etməz. Qabağını bağlamağa məcburdur. Sac olaraq vururuq və burada ağlarda rahat uduş var. Bir qədər qaydaq geriyə. Bu vəziyyətdə deməli, bir dəqiqə qayıtdıq. E7 gedişindən sonra atı vurmur, oynayır sadəcə olaraq at C6. Əlbəttə burada vurur F8-də topu, vəzirə çevrilir, şah vurdu F8 və at E3. Düzdür, burada daha yaxşı olardı ki, piyadanı vuraq B6-da, amma at E3 gedişi də heç də pis deyil. Deməli, at vurdu D4, top D2 bağlama yaratdıq, vəzir vurdu F4 və bu vəziyyətdə vəzir D1-də oynamaq olardı, amma Blackburn daha da belə deyək, qəddar olur. Oynur burada vəzir F1, vəzirləri dəyişməyi təklif edir. Əlbəttə Rosenthal anlayır ki, vəzirləri dəyişmək çıxış yolu deyil. Vəzir E5 oynayır və sadəcə olaraq top CD3. Yükləndi ata, yəni hücum edirik ata və onu qazanmaq istəyirik. Top E7 və burada xatırlayırıq atın marşrutunu. At A4-dən B2-yə gəldi, sonra D3-ə, B4-ə, D5-ə, E3-ə və hal-hazırda gəlir C4-ə. At E2 şah, sadəcə olaraq çəkilirik H1 xanasına. Vəzir F4-də isə burada artıq belə deyək, ağlarda həll edici üstünlüyüdür, yəni texniki prosesdir vəziyyətdə. Top F3, vəzir E4, top vurdu F5, top F7. Toplar dəyişdikdən sonra ağlar vurur topun E2-də atı və qaralar təslim olurlar və əlbəttə burada qaraların heç bir şansı yoxdur xilas olmağa və beləcə ağlar gözəl bir qələbə qazanırlar. Həqiqətən də möhtəşəm bir oyun idi. Yəni, düzdür, Blackburn gözəl oyunları çoxdur. Yəni, mən bəlkə də 10 oyununu göstərə bilərdim Blackburn'un. Həqiqətən də parlaq şahmatçı idi öz dövrünün. Yəni, eyni zamanda güclü şahmatçılarından biri idi. Ciddi uğurları olmasa da, yəni həmin dövrdə güclü şahmatçılar sırasında idi və bir çox parlaq qələbələri var idi. Beləliklə, bugünkü buraxılışımız sona çatır və sizdən də xahiş edərdim ki, kanala dəstək olasınız, dəstək olmaq üçün kanala abunə olun, videonu bəyənin, paylaşın. Gələcəkdə daha da maraqlı oyunlar olacaq, maraqlı buraxışlar olacaq. Diqqətinizə görə təşəkkür edirəm.